Salam. Xoş gəldiniz mənim əziz və bir-birindən dəyərlü dostlarım. Uşaqlar, bilirsizmi? Bu gün mən sizin üçün çırtdanı nağlını danışmaq istəyirəm. Əgər bu nağlıyı öyrənmək istəyirsinizsə, ekrana bir az yaxınəyləşin. Biri vardı, biri yoxdu, bir qarı vardı. Bu qarının bir balaca nəvəsi vardı. Nəvə o qədər balaca idi ki, ona çırtdan deyərdilər. Bir gün cırtdan gördü ki, qonşu uşaqları meşəyə oduna gedirlər. Gəlib nənəsinə dedi: "Nənəca, nənəca, uşaqlarla oduna mən də gedəcəm." Qarı uşaqları çağıırıb hərəsini bir parça yağ yağmacı verdi. Cırtdan da onlara tapşırdı. Yolda cırtdan özünü yerə vurub getmədi. Yoldaşları dedilər: "Ey cırtdan, niyə gəlmirsən?" Cırtdan dedi: Nənə mənə sizə tapşırıb. Məni dağınıza alıb aparır. Yoldaşları onu növbə ilə dallarına alıb meşəyə gətirdilər. Uşaqlar başladılar odun yığmağa. Gördülər ki, cırtdan yığmır. Dedilər: "Ay cırtdan, sən niyə odun yığmırsan?" Cırtdan cavab verdi: "Nənə mənə sizə tapşırıb. Mənə də yığa Uşaqlar ona doğru dayandılar. Hər kəs öz odununu şalə bağlayıb dağına aldı. Gördülər ki, cırtdan oturub baxır. Ona dedilər: "Ay cırtdan, sən niyə odununu götürmürsən?" Cırtdan cavab verdi: "Nələ məni sizə tapşırıb? Mənim odunumu da götürün." Uşaqlar əlacsız qalın, onun doğru da dalarına götürdülər. Bir az yol gedəndən sonra gördülər ki, cırtdan girdə qalılıb ağlayır. Dedilər: "Ay cırtdan, niyə ağlayırsan?" Cırtdan cavab verdi: "Bilmirəmuşam." "Eh, nənəm sizə yol-yoxmaçı verdi." Yoldaşları onun sözünü ağzında qoydular. Onlardan biri cırtdana açıqlandı: "Ey, bura bax, pis öyrənərsən. Daha səni dalımızda götürən deyilik ki, Cırdan əlaçsız qalıb yoldaşlarının dalınca getməyə başladı. Onlar bir xeyli getdikdən sonra axşam oldu. Qaranlıq qoruşdu. Yolu azdılar. Meşədən çıxanda gördülər ki, bir tərəfdən işıq gəlir, o biri tərəfdə isə it ürür. Biri dedi: "Uşaqlar, biz görək işıq gələn tərəfə gedək." O biri dedi: "Əşi yox, yox, it gürən tərəfə gedək." Bilmədilər hansı tərəfə getsinlər. Axırda cırtdan dan soruşdular. Ay cırtdan, it hürən tərəfə gedək yoxsa işıq gələn tərəfə? Cırtdan cavab verdi. Ey, it hürən tərəfə getsək, it bizi qopar. İşıq gələn tərəfə gedək. Bəlkə yolu da tapa bilərik. Uşaqlar işıq gələn tərəfə gedib bir divin evinə çıxdılar. Div onları görəndə sevinib öz-özünə dedi: A puluq yaxşı oldu. Keçənləri bir-bir yeyərəm. Uşaqlara bir az yağ dürməyi, bir az da çörək verib yedirdib yatızdırdı. Gecədən bir az keçəndən sonra div uşaqların birini yemək istədi. Uşaqların yatıb yatmamağını öyrənmək üçün belə dedi. Yuxuda yatmış, çimoyaq. Bu sözü eşidəndə cütdən tez başını qaldırıb dilləndi. Dil baba, hamı yatıb, cütdən oyaq. Deyil soruşdu. Cürdə, niyə yatmırsan? Cürtdən dedi. Nənə, mənə hər cüzi qayğanaq bişirərdi, yedizdirib yatızdırardı. Dil, tez qalx da ayağa ayğanaq bişirib cırtdanə yedirtdi ki, bəlkə yatısın. Bir qədər keçəndən sonra div yenə soruşdu. Hə? Hey! Çu hey, yatmışsın o yaq? Yenə cırtdan başını qaldırıb dedi. Div baba, ham yatıb, cırtdan oyaq. Div yatulursa. Hər gecə nənəm mənə çaydan xalbirlə su gətirərdi. Dil ayağa qalxdı. Bir xalbirl götürüb çaydan su gətirməyə getdi. Cırtdan tez yoldaşlarını oyadıb dedi. Bu dil bizi yemək istəyir. Qalxın, qalxın qaçaq. Uşaqlar tez qalxdılar. Qaçıb çaydan keçdilər. Bu tərəfdən div nə qədər xalbirə su ilə doldurub götürürdsə, xalbirdə su qalmırdı. Axırda tənci gəlib qayıtmaq istəyəndə bir də gördü ki, uşaqlar çayın o tərəfindən gedirlər. İstədi sudan keçin, uşaqların dallarıca düşsün. Amma heç nə edə bilmədi. Axırda onları səslədi. Ay uşaqlar, ey, sudan necə keçiriz? Cırtdan tez cav verdi. Div baba, ged bir dəyirman daşı tap, boynuna keçir. Özünü suya at. Onda suyu yaxşıca keçərsən. Div Cırtdanın sözünə inandı. Gedib bir dəyirman daşı tapıb boynuna keçirdi. Özünü suya atdı. Və suda boğulub öldü. Göydə üç alma düşdü. Biri məni axı söyləyəni. Hələli əzizlərim. Bu günlü bu qədər özünüzə yaxşı baxın.